sevirəm axı. Mən onu sevirəm. Nazim! Çıx bana! Nazim! Gel bura! Nazım! Senden de önem çık bana! Gel buna! Nazım! Süleyman! Ne olur? Sen niye bu günündesin? Könül! Ben sensin ölürüm. Sensiz kalbim benim. Nazım! Sakit ol, sakit ol. Könül, git taksi çağır yola salonu. Tez, tez. Geç bura. Gel o herifi çağır bura. Çağır gelsin de açsın benimle. Nazım! Kurban olum, sakit ol, sakit ol. Bak o seni görse laf pis olacak vəziyyətin. Laf pis olacak. Git. Çıx get. Nə olar, çıx get Rizvan, nə olar? Könül, sənə yalvarıram. Mənə get demə. Mənə get demə. Rizvan, Nazim ayılsa lap pis olacaq. Gəlib səni belə vəziyyətdə görsə pis olacaq. Get evə. Get, qurban olum, get. Rizvan! Nazim! Niye geldin sen buraya? Ne inirsen sen? Demeyin bana. Ben Nazım'la danışacağım. Gelsin, sözünü desin. Rizvan, Rizvan bak özür bir yabır eğirsen ha. Bilirsen onu. Gel gidelim, gel. Gel Rizvan. Bibi. Sen yalvarırım. Bize ayırmayın. Sen beni. Alo. Ofelia. Ofelia sen hanım mı? Alo. Niye danışmırsan? Reşit danışarak sonra. Yok yok sana sözüm var. Alo. Eşitirsen beni. Alo. Ne oldu Reşit? Danışmadı. Öyle bir sesi de yakışı gelmir. Niye bilir axı? Reşit, o filmin problemi var. Üstüne düş öğren. Ha, gedəcəm arkasında. Ata başım ağrıyor. Bakım yarım. Kızdırman yoktu, yakın yorulmuşsan. Ata, sıkıldım he. Ne vaxt gedirik eve? Oğlum, biraz səbr edin, gedərik. Mən bir yerde otura bilmirəm diye, bunları da dalımıza sürüyorum. Ona söz deyirsən. Yad yerdə sən. Bir dəqiqə olar sənə. Nə olub? Heç, gəl deyəcəm. Qabağında saxlama, ye qutar gedək. Necə yəni gəlməyib, zarafat edirsiniz siz məndən.
Leyla xanım, Məryəm bugün bağçada olmayıb. Bax, xanım, necə yəni olmayıb? Mən uşağı gətirmişəm, burada taksidən düşürtmüşəm, yola salmışam bağçaya. Necə yəni deyirsiniz mənə olmayıb? Məryəm, harada gedə bilər uşaq? Maraqlı təklifdir. Bu arada fikirləşməyə dəyər. Narahat olma. Evdə heç kəs yoxdur. Nəbs oldu. Niyə? Açməlim. Açıq danışacağım. Keçən dəfə sizə gələndə bir qız gördüm. Maraqlandım ki, sizin qohumunuzdur. Mənim o qızdan çox xoşum gəldi. Bunu deməyə gəlmisən? Hə, bu mənim danışdığım Əbu Vacib söhbətdir. Doğrudan? Əgər sənin üçün vacibdirsə, onda mənim üçün də vacibdir. Gördüyün qız qardaşım qızıdır. Demək ki, lap yaxın olacaq. Ortaq olmağımız bəsdir. Axırıncı dəfə olsun bu barədə danışmağın. O qız hələ uşaqdır. Yəni deyirsiniz ki... Yəni deyirəm ki... Yəni, deyirəm ki, bu evdə sənə veriləsi qız yoxdur. Söhbəti bağladıq. Başa düşdün məni? Başqa sözün var? Bu dəqiqə üçün yoxdur. Onu da gedə bilərsən. Bilirdim, nəzarətimdən çıxan kimi özü bitirəcəksən. Mən özümü itirməmişəm, tapmışam. Harada tapmışsan? Hə? Kimin yanında tapmışsan? Sevdiyimin. Ay qız, görmürsən ki, o səndən istifadə edir, hə? Kördür sən gözlərin. Ona verdiyin o pulları kim qaytaracaq? Özü qaytaracaq, Azadın çoxlu pulu var.
Ay, niye başa düşmürsən? Mən onu sevirəm. Əvvəlkindən də çox sevirəm. O yanında xoşbəxt oluram mən. O da məni sevir. Başa düşdə bunu. Sən ortalıqda qoyub çıxıb gedən adamın nəyin başa düşəcəm ki? Sevir. Özün bədbəxtsən. İstəyirsən biz də bədbəxt olaq, hə? Bax, sən egoistsən. Sən bilmirsən xoşbəxtliyi nədir, heç vaxt da bilməyəcəksən. İstəyirsən fikirləş, Naidə. Elə fikirləş ki, səni xoşbəxt olmağa qoymuram. Qoy elə olsun. Amma eybi yox. Mən xoşbəxt olacam. Vüsaldan boşanıb, azad evlənəcəm. Qələt eləyəcəksən. Sən onu sən öldürərəm, Naidə. Yenə ortalıqda qalacaqsan, mən də buna icazə verməyəcəm. Ağlını başına yıx. Ay, hüçdürüm. Azad mənə çox sevirir. Başa düşmürlər. Heç nəyə başa düşmürlər. Siz bizə kömək eləyin. Mən ondan ayrılmaq istəmirəm. Rizvan, nə olar ki? Rizvan, özür biabır eləmə də, ayıbdır. Gəl, gələk Rizvan. Rizvan, söz verirəm sən. Mən Nazimlə danışacağım və səni həll eləyəcəm. Sən get evə sakitləş. Yaxşı bala. Nəsə eləyin də, nə olar, nəsə eləyin. Mən yola verməyin. Yox, yola vermirəm. Bax, Nazim səni bu vəziyyətdə görsə, hər şeyi məhv eləyəcək. Söz verəm, hər şeyi düzəldəcəyəm. Nə olar, ged evə. Ged evə sakitləş. Düz deyil, gəl gedək, gəl gedək. Sabah onun üzünə sonra baxa bilərsən də. Gəl, gəl, gəl gedək, gəl yavaş yavaş, gəl. Ged, ged. Rizvan. Mən danışacağım, ged. Gəl, gəl. Ne çarş güydü orada? Gönlüm tezgin. Ne oldu bu orada? Git, git. Qonşu içib gəlmişdi, dava eləyirdi orada. Mənim qapıma? Yox, yox, mən qonşuların adlarını bilmirəm axı. Kimlənsə dalaşırdı, sonra çıxdı, getdi. Zəhrimarı çəbilmirsən içmədə, özün cəhənnəm. Cəmatı narahat eləyirsən axı. Ata. Anam oradadır. Ah! Nə oldu? Salamatçılıqdır. Hə, hər şey yaxşıdır. Yox, yaxşı deyil. Nə olub ki? Ofeliya zəng eləmişdi. Danışmadı, deyəsən ağlayırdı. Ağlayırdı? Nə olub ona? Səbəbini demədi? Yox, ana, bilmirəm. Heç bilmirəm, niyə belə eləyir. Sən qıza nəsə deyəmirsən, hə? Yox, ya, ata, nə deyəcəm? Ya, nə olub? Nə olub, nə baş verir? Harada qızım, ara qaçırdım sən uşağı. Yerindir, tez elə. Məryəmi qaçırıblar. Nə vaxt qaçırıblar, haradan qaçırıblar? Fərhad, tülkünü eləmə, oyun oynama məndən. Hara aparmısan uşağı? Reyhan, hər şeyin yaxşı getdiyi vaxtı mən uşağı niyə qaçırım ki? Bilmirəm, nə oyun qurmuşsan, nə plan qurmuşsan yəni, uşağımın yerindir mənə. Reyhan, Allah'a and olsun, mən heç nə eləməmişəm. Özün bilirsən ki, hər dəqiqə hər şey üçün and içən adam deyiləm. Anı bəs, Məryəm. Bilmirəm, mən... Reyhan, dedim axı, mən heç nə eləməmişəm, mən də səndən eşidirəm. Haradan qaçırıblar uşağı, burdan qaç... Gəlməyib, baxçıya. Düşürdüm burada,
Hiç bağçanın kapısından girmeyip müəlliməsi deyir ki yoxdur. Kim qaçırıb ki uşağı yarısı? Reyhan yaxşı da burada dayanmayaq da, gedək uşağı axtaraq. Bəlkə polisə zəng vuraq ha? Qalx, qalx, ayağa gedək. Bilmirəm, ne olur bir şeyle, yalvarırım ne olur bir şeyle. Bir şeyle koymadı bizi ayırsın, ne olur xahiş edirəm. Deməli bugünə qismət imiş. Bir çayrıq sözün demə, bir çayrıq sözün demə, xahiş edirəm bir çayrıq sözün demə, ne olur demə, demə. Mahide, mən o sözü dilimə gətirmərəm. Nəzakət xanım yox, istəyir bütün dünya gəlsin, bizi ayıra bilməz. Bugün artık her şeyin vaxtıdır. Neyi? Gel geç, yavaş yavaş. Kanını istiyor. Sakin ol. Kanını... Yavaş diyelim, emin işitmesin. Yavaş, gücüm çatmır senin. Ben seni böyle zayıf bilmezdim. Bebe, Nazım'ın şartı çok ağırdı. Nazım'ın da bu tersliği olmuyor da. Usan, usan sen, usan. Çok usan. Çok içim sen. Birazdan duruş kaldılar, emin seni görmesin bu vaziyette. Caner. Bibi. Emine yemeğimi verdim. Acebeledin. Gideyim ben de sana köşeye çay veririm. Çiğleyim repasıyla. Gözüm iste. Buyur. Sen tez önce gittin ki. Yine canım Ali'ye. Neyle bağladı? İşle bağladı. Gelirim. Thank you.
Ben gelirim tiyatra. Sen tiyatra gitmemeliydin axı. Yusuf müəllimlə görüşəcəm, həm də bir 200 günlük icazə alacağım. Niyə? İstəyirəm gedim Ofeliyanın arxasında. Nəsə ürəyimdə bir narahatlıq var. Səsin yenə elə pis çıxırdı? Həs normal gəldi ki. Danışa bilmədi ki, kövrəldi. Yaxşı, git. Gördün ki, hal pisdir. Götür, gəl evə. Hələ mən də helə eləyəcəm. Şəfiqə, gəl Əzizə, gəl. Gəl evdəyəm. Ay. Salam. Salam, salam. Ay bacı, mənə bax, buradan bazara getmişəm. Soğan almamış ki, aydıb gəlmişəm. Məndə də elə şey olur, fikir vermə. Deyirəm, bəlkə soğanım var, bir iki üç dənə soğan ver mənə. Sabah alıb qaytaracaq. Aa, mütləq qaytar, ha, yaxşı. Hə, qaytaracaq. Ay, əzizə, bəsdir də. Ay. Yaxşı, indi getirərəm sənə ciddiyə. Sən xeyir ola? Tiyatra gedirəm. İcazə alıb Ofeliyanın arxasınca gedirəm. Hə, yox, hara gedirsən? Hə, gedirsən? Başa düşmədim. Yəni, demək istəyirəm ki, sən də gitsən, baxma da, nənənin babanın yeri ayrı, ananın atanın yeri ayrı. Uşaqlar da arxalılar. Heç uşaqları fikirləşmirsiniz, siz. O nə sözdür? Demək istəyirəm ki, Ofeliyada indi sinirləri pozulmuşdu, gedib sakitləşməyə gedib də. Sən nəyə gedirsən dalınca? Sakitləşməyə getmişdi, ya, amma zəng eləyib ağlayırdı. Hə, ağlamağı yaxşı əlamətdir. Necə yəni? Yəni ki, ağlayırsa, deməli, evdə qalanda uşaqlara hirslənirdi, indi arada söz-söhbət olurdu, sinirləri pozulmuşdu, getdi ki, yaxşı olsun. Deməli, sənin səsini, uşaqların səsini eşidirsə, ağlayanda, ağlayırsa, deməli, yaxşılaşır da. Yaxşı olacaq, narahat olma. Yaxşı olub qayıdıb gələcəkiz. Əzizə. Hə? Gəl, bacı, gəl. Götür. Ay, bacı, bunun hamısını mənə gətirmişsən, nə qədər? Əlbəttə sənə. Nazim bilirsən də, ehtiyatlı adamdır, həmişə çox alır. Hə. Götür, apar. Allah razı olsun, bol ayəsiniz. Sağ olun. Sağ olun. Payın çox olsun. Sağ olun. Ata, başım ağrıyır. Ay qızım, yenə nə oldu axı sənə? Qızım, gəl bura. Gəl görüm, gəl. Gəlsin mənim gözəlim, mənim ceyranım. Uşaq o tutub yanır. Qızdırması var. Gəl, gedək dərman verim sənə. Nə oldu, övgüməyim var. Gəl hamama, gəl tez, tez, tez. Gəl, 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 gəl. Tez elə, tez elə. Alo, həkim, salam. Rəşid deyək. Bizim qız biraz xəstələnib, qızdırması var. Başı da ağrıyır. Hə. Hə, yaxşı, onu da indi gətirərik də yanınıza. Hə, oldu, sağ olun, sağ olun. Ay, ana, deyir ki, gətirin yanıma. Deyir, gətirin, baxım, sonra dərman yazaram. Yaxşı, gedərik. Nə edəcək? Bilmirəm. Gözləyək hələ. Belə olanda ürəyəm sıxılır. Mənim də ürəyəm elə bir yerindən çıxacaq bu dəqiqə. Nə edək? Başqa əlimizdə neçə gəlmir də? Oynadığı, getdiyi hər yerə baxmışam, yoxdur uşaq. Nə olar qızımı tap.
Mənə bax. Düzündür görün biz bura niyə gəlmişik. Bu nə deməkdir bibi? O deməkdir ki, bibin uşaqdır axı. Nəyə görə gələ bilərik? Bax, bu soyuqda çıxartdın mənə evdən ki, bir iki şey alacağım. Gəzdirdin məni şəhərin bütün dükanlarında. Heç nə də almadın. Yaxşı heç nə yox idi da. Niyə ki, yaxşı heç nə yox idi? Nə qeyindin, hər şey sənə yaraşdı. Niyə ki? Ürəyimcə olmadı da, bibi də. Ürəyimcə olmadı. Ürəyimcə olmadı. Tutaq ki, ürəyimcə olmadı. Burada nə inirik? Çay içirik də, bibi. Nə inirik ki? Qızım, ürəyim çay istəyirdi. Sən üçün qəşək çay dəmləyərdim evdə. Cürbəcür mürəbbələrim. Ağ gilas, qara gilas, qızıl gül. Nə istəyirsən evdə var. Ay, bibi. Bax, biz bu soyuqda nə qədər maqazin gəzdik. Ona görə də dedim, bir gələk bibi bala isti çay içək. Çay içək. Çay içməyə oxşamır axı bu. Gözünü iç, telefondan çəkmirsən. Yox, saada baxırdım. Saada? Nəyəsə, qalx gedək. Hara? Mən Akifi bu qədər evdə tək qoymamışam, indiyə qədər. Əmim evdə tək deyil ki, Rizvan yanındadır da. Rizvan var həyatda. Rizvan nə yerdədir, nə göydə. Heç özünü sözünü bilir Rizvan. Dur, getdik. Dur, gəl. Mən nə inəyəcəm? Of, əmi, of. Dayan görüm. Hardan gəlirsən? Hava almaqdan. Doğrudan. El eləmə ki, sən o havanı bir dəfəli yalım. Çəkdəmə. Dayan görüm deyirəm. Bura bax, Nayda. Əgər mən səndən əl çəksəm, sən də gərək bax, bu həyatdan əl çəkəsən. Artıq söz danışmaq istəmirəm. Qudurma! Şad düğma da şıllaq atma. Ağıllı ol. Ağıllı ol ki, çox yaşayasan. Salam, əzizim. Necəsən? Yaxşı olacaq. Şükür, bu dəfə normal cavabı aldım sənə. Sağ xahiş edirəm, əl çək də məndən. Gərək ikinci cümləni deməzdim. Bax, orada səhv elədim. Heç nə. Qızılları Nəzakət xanım harada saxlayır?
Ha. Aha. Yaxşı. Həkim nə desə, tez zəng elə mənə xəbər elə. Yaxşı. Oldu. Oldu Rəşid, oldu. Necəsən, nə tərsən? Yaxşılıqdır. Duran dülətin yenə xarab olub, hə? Həmşəki şeylər. Və yaxşı konsertdən sonra həm yaxşıdan, Allah. Nə konsert? Diyan göstərəm. Göstər görüm, nə deyirsən? Gid onun üçün maşını çağır, sakitləşsin. Apar onu evə. Heç yerə getmirəm mən. Ged əlbə çağır, gəlsin bura. Gəlsin, mənlə danışsın. Öz səhifəmdə paylaşacağım. Gəl, gəl. Bayaqdan zəng eləyirəm, qapını örtü. Niyə cavab vermirsən, ha? Vacib işim var idi. Sən elə bilirsən ki, mənim işim vacib deyil? Yoxsa mən gözləyə bilərəm? Elə onu deməyə gəlmişdim. Otur. Yox, bura yaxşıdır. Bundan sonra görüləcək heç bir vacib işin qalmayacaq. Bu nə deməkdir? Bilirəm ki, asılsan mənlə. Sənlə ortaq olmuram. Özümün, anamın bütün qızılarını yığdım. Sat bunları qaçaq. Sənə baxacaq, dərman verəcək, sağalacaqsın. Hə, qızımız mütləq sağalacaq, inşallah. Düzeləmirik. Biz neynəmişik? Bugünə kimi nə oldu? Bizə qarşı səhv oldu. Mən səni başa düşürəm də.
Ama bu olanlar tamamıyla farklı bir şeyler. Fergini göster onda. Bir de ki bu uşaq özü durup gelip. O uşaqdı da ne başa düşür ki? Anasına demek lazım idi.